rəsmi Bakı Paşinyanın Milandakı çıxışına münasibət bildirdi. Ermənistan baş nazirinin söylədiklərini onun öz əhalisini yanıltmaq cəhdi kimi xarakterizə etmək olar. Bunun başqa cür qiymətləndirilməsi mümkün deyil. Bu fikirləri Azərbaycan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan baş naziri Nikol Paşinyanın Milanda Azərbaycanlı bloggerin sualına cavabını şərh edərkən bildirib. Onun sözlərinə görə Nikol Paşinyan növbəti dəfə SSRİ konstitusiyasına istinad edərək güya Dağlıq Qarabağ Muxtar Vilayətinin konstitusiya ilə ayrılmaq hüququnun olduğunu iddia edir. Öz tərəfimizdən növbəti dəfə xatırladırıq ki, SSRİ Konstitusiyasının 78-ci maddəsinə əsasən müttəfiq respublikaların ərazisi onun razılığı olmadan dəyişdirilə bilməz. Eyni zamanda erməni millətçilərinin Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycan SSRİ-dən ayrılmasına yönəlmiş qanunsuz hərəkətləri ilə əlaqədar SSRİ ali qurumları öz qərarlarında mövcud sərhədlərin dəyişdirilməsinin mümkünsüzlüyünü bir mənalı şəkildə təsdiq etmişdir. Misal üçün 1990-cı il 10 yanvar tarixində SSRİ Ali Sovetinin prezidiumunun qəbul etdiyi Dağlıq Qarabağın Azərbaycan SSRİ-dən ayrılması cəhdlərinin qanunsuz olduğunu vurğulayan Ermənistan SSRİ Ali Sovetinin Dağlıq Qarabağa dair 1 dekabr 1989-cu il və 9 yanvar 1990-cı il tarixli qərarlarının SSRİ konstitusiyasına uyğun olmaması barədə qərarı. Bu mövqe eyni ilə SSRİ Dövlət Şurasının 27 noyabr 1991-ci il qərarı ilə növbəti gün SSRİ konstitusiyasının nəzarət komissiyasının qəbul etdiyi qərarda da öz əksini tapdı. Dağlıq Qarabağ Muxtar Vilayətinin ermənilərin bir tərəfli qaydada ayrılmasının Sovet qanunlarına zidd olduğu bir halda baş nazirin bunu SSRİ konstitusiyası ilə əsaslandırmaq cəhdləri öz əhalisini yanıltmaq deyil bəs nədir? Nikol Paşinyan Dağlıq Qarabağ Muxtar Vilayətinin yerli şurasının öz müqəddəratını müəyyən etmək hüquqlarından istifadə etdiyini qeyd edir. Lakin baş nazir Dağlıq Qarabağda 1991-ci il dekabrın 10-da separatçıların keçirdiyi müstəqillik referendumunun Muxtar vilayətinin hüququ baxımından tərkib hissəsini təşkil etdiyi Azərbaycanın razılığı olmadan və bu bölgənin Azərbaycanlı əhalisinin iştirakı olmadan keçirdiyini söyləmir. Xocalı soyqırımını təkzib edərək bunu yalan adlandıran baş nazir, demək Ermənistandan da daxil olmaqla çoxsaylı müstəqil mənbələr, yerli və beynəlxalq kütləvi informasiya vasitələri və faciənin şəhidlərinin ifadələrini yalan hesab edir. Görünür, o öz müqəssirliyini utanmadan etiraf edən Ermənistanın o dövrdəki müdafiə naziri və keçmiş prezident Serj Sarkisyan xarici jurnalistlərə müsahibəsində dediyi Xocalıdan qabaq azərbaycanlılar düşünürdü ki, ermənilər mülki əhaliyə əl qaldıra bilməyən xalqdır. Biz bu stereotipi sındırdıq ifadələrindən də Nikol Paşinyanın xəbəri yoxdur. Maraqlıdır, öz sələflərindən fərqli olaraq Nikol Paşinyan beynəlxalq ictimaiyyət qarşısında özünü demokrat dəyərlərin tərəfdarı kimi təqdim edir. Belə olduğu halda bunu təsdiq etməli və Azərbaycan ərazilərinin işğalına son qoymalıdır ki, Azərbaycan öz doğma torpaqlarına geri qayıtsın deyə Leyla Abdullayeva qeyd edib.